Urmiya şəhərində ay, səhvim, siz dəyişik məhsiniz bunu bilməyiz, yaxşıdır. Urmiya şəhərində bir xəstəxana var, ruhi xəstələr orada olurlar. Oran duvarı bücürdü ki, alçaqdı, dəmircər vırıblar, baxır xəstələr bəzən küçəyə. Mən görmüşəm, bir küçədir, yanında da bağ var, bəzən xəstələr oradan baxırlar. Çıxa bilmirlər, amma baxırlar orada. Bir nəfər deyir, axşam azana az qalır, mən keçirəm oradan. Təcər çıxdı. Məndən qabaq getdi. Maşın dayandı. Tüşdüm, getdim, təcəri götürdüm, gətirdim, amma şuruplar yoxdur. Töküldü də itdi. Oturdum, fikirləşirəm ki, indi neynim mən, necə gedəcəyəm? Fikirləşirəm ki, mən neynim, kimi görüm, kimə zəng eləyim. Çoxdancı sözdür, bir 26-27 ilin sözü, onda da belə telefonlar zatlar yox idi. Tez zəng eləyəsən filan kəsə, cibində hər ənin telefonu ola, o yox idi onda. Deyir, bir nəfərdə oradan baxır, o həyətdən, o dəlilərin biri oradan baxır. Deyir, mənə dedi ki, qardaş, dedim, bəli, dedi, bə nə üçün oturubsan? Dedim, bə neynim, görmürsən, təcər düşdü, şuruplar da itdi. Dedi, yaxşı, o birisi təcərlərin hərəsindən bir şuru borca. Onların hərəsinin 4 dənə var idi. Hərəsindən bir dənə borc al. Bunun da olsun 3 dənə, onların da. Bağla. Şəhər buradır. Gir şəhərə, 4 dənə al, hərəsinə bir dənə sal. Deyir, dedim, qardaş, sən kimsən? Dedim, mən dəli. Dedim, sən dəlisən, bunu bilirsən. Bəs mən nəyəm? Dedi, sən bambılı. Dedim, yaxşı, onda dəli ilə bambılının fərqi nədir bə? Dedi, dəli odur ki, ümid var, bir gün düzələcək. Amma bambılıya ümid yoxdur.